Martın 1-i 5 il həbs cəzası almış Azadlıq qəzetinin şöbə müdiri jurnalist Seymur Həzinin ad günüdür. Seymurun həyat yoldaşı Nigar Həzi deyir ki, artıq 5 ildir ki, Seymurun ad gününü həbsxanada keçirirlər. Nigarın sözlərinə görə insan mübarizə edirsə, bu çətinliklərə hazır olmalıdır. Xatırladaq ki, Seymur Həzi 2014-cü il avqustun 30-da həbs edilib. O, Abşeron rayon məhkəməsinin qərarı ilə 5 il həbs cəzası alıb. Amnesty International təşkilatı Seymur Həzini vicdan məhbusu kimi tanıyıb. Dediyiniz kimi bugün Seymur Həzi artıq 5-ci doğum günüdür ki, həbsxanada qeyd edilir. Təəssüflər olsun ki, biz hələ də onun azadlığına nail olmamışıq. Ancaq ona verilən 5 il cəzanın artıq, bu qeyd edim ki, qanunsuz cəzanın artıq 4 il yarımı geridə qalıb və avqust ayında o yenidən azadlığına qovuşacaq. Düzdür, bir insan üçün şərlənir həbs olunması, onun ömrünün və uzun illərinin həbsxanada keçməsi çox acınacaqlı və dəhşətlidir. Ancaq bu mübarizədir. Düşünürəm ki, bu mübarizədə, əgər mübarizə aparırsansa, bu yolları gözə alırsan və bu yollardan keçirsən, düşünürəm ki, Seymur da bu mübarizədə heç peşman deyil, əksinə daha möhkəm, daha iradəlidir. Bugün doğum günüdür, elə həbsxanada ondan görüşdük, ondan yanından gəlirik və çox pozitiv, əhvalı yerində, hər şey qaydasındadır və əvvəlki kimi yenə mübarizəsinə davam elətdirir.